Neftçi qızışıb. Söhbət futboldan getmir. Söhbət basketboldan gedir. Dünən Avropa Kubokunun qrup mərhələsində Neftçi doğma meydançada Polşanın çox güclü bir klubu Trefl Sopota qalib gəldi. Trefl indiyənədək keçirtdiyi 8 oyunun 8-də də məğlub olmamışdı. Amma dünənləri Neftçi ona öz yerini göstərdi. Bu komandalar birinci mərhələdə görüşmüşdülər və onda Trefl qalib gəlmişdi böyük hesabla. İndi Neftçi revanş aldı. Neftçi bu dəqiqə 40 komanda arasında 14-cü yerdədir və növbəti mərhələyə çıxmaq üçün şansları çox yüksəkdir. Bunun üçün Neftçini 2 oyun gözləyir. Deməli, qabaqda Estoniyanın Kalev komandası ilə və ayın 19-u Bakıda Abşeron şirləri ilə. Bu 2 oyunda da qalib gəlsə, Neftçi növbəti mərhələyə çıxacaq. Bu, Azərbaycan basketbol tarixində çox böyük bir hadisə olacaq. Komandaya uğurlar.